olan Biləsuardan. Rayonun pambıqçıları becərmə işlərini davam etdirirlər. Gübrələmə becərmə işlərinin aparılması ilə yanaşı vegetasiya suvarması da yekun mərhələdədir. Biləsuvar rayonunun pambıqçıları əkin sahələrində kompleks becərmə işlərini davam etdirirlər. Hazırda cəlgəralar kultivasiya olunur. Sahələrə mineral gübrələr verilir. Bu iki mövsümdə rayonda bol məhsul gözlənilir. Üçüncü becərmələrdən, cəlgərası becərmələrdən 1200 hektarın yekunlaşdırmaq üzrəyik. Və bitkinin vegetasiya dövrünün tamamlanmasına qədər pambıqçılıqda ilkin kübrələmələr 2030 hektarın fosfor kübrəsi ilə kübrələmişik. Su ilə bağlı çətinliyə görə bu il pambıq sahəsi qismən azalsa da fermerlər bunun ümumi nəticəyə təsir etməyəcəyini deyirlər. Məhsuldarlığı yüksəltməklə istisalın ötənilkindən çox olacağını proqnozlaşdırırlar. Çünki bu il həm də daha çox ərazidə yüksək reproduksiyalı çiğit səbəblər, əsasən də Türkiyənin bəyaz altun 440 sortundan istifadə edirlər. Keçən il agrotexniki qaydada çox yaxşı olubdu. 42 sentiner 4 hektardan məhsul götmüşəm. Bu illəri həmin toxumu toxumdan əkmişəm. Bu il məqsəd qoymuşam ki, 50 sentiner məhsulumu çatdırım. Fermer Səyadullah İsmayılov isə dövlət tərəfindən göstərilən dəstək sayəsində bu il bol məhsul əldə edəcəyini bildirir. 9 hektarda pambıq əkən təsərrüfat sahibi xəstəliklərə qarşı dərmanlamanın da intensiv aparıldığını deyir. Keçərki sentiner mi olub? Deməli, təmiz çəkidə 42 sentiner. Bu il inşallah Allah ömür versə çalışırıq ki, 50 sentiner eləyək. İndi çalışırıq indiyə qədər. 3 dəfə də kultivasiya vermişik. İndi inşallah baradalamışıq, su götürəcək inşallah. Qeyd edək ki, ötən il Biləsuvarda 10.061 hektar sahəyə pambıq əkilib. Bu mövsüm isə 9.450 hektar sahədə pambıq becərilib. Rəşidə Zülfüqarova, Şahin Həsənov, Ruslan Həsənov, Xəbərlər. Dövlət